Tanımıram deyir. Bəzən yüksək səviyyədə iş, məsuliyyət daşıyan adamlar mən saza qulaq asmıram deyir. Yəni heç onların səviyyəsinə enib üzr istəyirəm. Belə bir söz deyirmək istəyirəm. Yəni saza qulaq asmamaq səviyyəsizlik düşünmürəm ki, səviyyəsizlikdir. Sadəcə olaraq bu zövq məsələsidir. Ola bilər ki, kimsə saz musiqisinə qulaq asmır. Ən azından bəlkə biz də məsələn kamera musiqisinə qulaq asmırıq. Biz qulaq asmamaq tamam başqa şeydir. Alət haqqında mənfi rəy söyləmək tamam başqa şeydir. Mənfi olmaz, yəni bunlar razıyam ki, mənfi olmaz. Dünən televiziya kanallarının birində veriliş getdi, mən də orada çıxışım oldu. Lakin mənim çıxışlarımı tamamilə doğradılar. Mən elə aparıcının özünə irad tutdum ki, sənin qoyduğun mövzu çox aşağı səviyyədə, yəni elə mövzulara mən cavab vermirəm. Mənim çaldığım saz dədəmin yadigarıdır, babaların yadigarıdır. Mən onun göz bəbəyi kimi qorumuşam və qoruyacağım. İndi onu demək istəyirəm ki, belə pisimi fikirlərə qapılmağa ehtiyac yoxdur. Sazımız inkişaf eləyir, gənclərimiz saza qulaq asır, zaman-zaman bunlar öz yerini tutacaq. Yaxşı ki, bizim televiziya kanalları son dövrlərdə işıqlandırır. Mən əleyhinə deyiləm, hər bir sənətkar çıxmalıdır efirə. Amma istənilən halda istənilən sənətkarın çıxması üçün o şəraitlər olmalıdır. İndi sağ olsunlar, mən çox çıxıram, amma mən istəyərdim, mənim şagirdlərim var, bayaq dedim, 300-dən artıq şagirdim var. Onun bugün 30-35-i yüksək səviyyədə bugün aşı sənətinin daşıyıcılarıdır. Elə sizin kanalda mən istəyərdim növbəti həftələrin birində, siz dəvət eləyəsiniz, mən göstərim necə cavan oğlanlar, necə sazda gözəl ifa eləyir, necə çalırlar, necə oxuyurlar. Yəni bu heç də o demək deyil ki, cavanlar saza qulaq asmır. Bir də ki, yenə deyirəm, əgər bizim Nizamini, Füzulini, Nəsimini, Aşıq Ələsgərimizi, Miskin Abdalımızı, Qurbanimizi, Dədə Qorudumuzu oxumayan adam təbii ki, qulaq asmayacaq. Saz, milli musiqi o qədər yüksək bir səviyyədədir ki, yəni bu bir elmdir, bu tək musiqi aləti deyil. Siz təsəvvür edin, sazın içində görün nələr birləşir. Dastançılıq, şeir, ifa, oxumaq, rəqs, gözəl nəsiyyətamiz sözlər, yəni aşıq el atasıdır, el dədəsidir, bu təsadüfi deyilmiş söz deyil. Bunu təbii ki, dərk eləmək çətin olacaq. Elə belə də olmalıdır da. Bu boyda ağır sənəti kütləvi sürətdə dərk eləmək mümkün deyil. Bizim gözəl tədqiqatçılarımız var. Hüseyin İsmailov, Elxan Məmmətli, Zəlimxan Yaqub, Məhərrəm Qasımlı. Bunların sayını çoxaltmaq olar. Yəni belə tədqiqatçılarımız var ki, aşıq sənətinin tarixini bugünkü nəsillərə çatdırır. Önəmli olan odur ki, bu saz sənəti bugün inkişaf eləyir, davam eləyir. Və mənə elə gəlir ki, neçənci əsr olmasına baxmayaraq, saz həmişə müasirdir, saz bizim kökümüz olduğundan o heç vaxt, yəni bir milli musiqi aləti kimi millətin qanından, ruhundan kənarlaşa bilməz. Bir də belə bir sualım var sizə. Sözün düzü son zamanlar bəzi müğənnilər məşhurlaşandan sonra, daha doğrusu məşhurlaşandan sonra yox, daha doğrusu xalq mahnıları, aşıq havaları başlayırlar ifa eləməyə, öz repertuarlarından daxil edirlər. Hətta bir çox müğənnilərimiz bir neçə görsən aşıq mahnısını ifa edir. Belə demək olar ki, bir çox müğənnilərin repertuarında ən azından bir ya iki aşıq mahnısı var. Və bir də görürsən ki, bu mahnılar bəzən təhrifə uğruyur, buna görə hansısa qalmaqallar, söz söhbətlər düşür. Bəzən düşünürəm ki, bu hətta ən azından ancaq qalmaqal yaratmaq üçündür. Bəs folklor institutu necə? Bugünkü gün aşıqların irsini yenə də araşdırır mı, həmin təhrifləri qeyd eləyir mi? Bilirsiniz, ciddi şəkildə bir irad tutmaq daha yaxşıdır, nəinki sadəcə qalmaqal yaratmaq. Bilirsiniz, folklor institutu elə bir institutu ki, o xırda bayağı şeylərə mənimlə gəlir ki, nə vaxt sərf eləməz. Onlardan, yəni bayağı şeylər deyəndə bugünkü gün belə götürəndə, əgər xanəndə üzr istəyirəm. Bir deyək, çox üzr istəyirəm bu sözümü deməliyim, əgər siz bugünkü yanaşıq sənətinə qiymət verirsinizsə, hətta bugün hansısa elə dediyiniz o bayağı müğənninin aşıq sənətini necə deyim, deformasiya uğratması sizə toxunmalıdır. Bilirsiniz, o nə qədər səhv oxusa, nə qədər yanlış oxusa, oxunmasa daha gözəl olar, yanlış. Amma onun aşıq sənətinə heç bir zərəri yoxdur. Nəyə görə? O da bir millətin bir evladıdır da. Bir də o aşıq adını daşımır axı. Nəyə görə kimsə səhv oxusa, hansısa bir müğənni səhv oxusa? Amma ən azından bugünkü gün dediyiniz o gənc nəsil ona qulaq asır. Bir çox gənc nəsilin nümayəndələri qulaq asır və düşünür ki, aha, bu mahnı elə belədir. Xanım, ziyalı adam söz oxunanda onu gözəl dərk eləyir ki, bu söz ora yapışdırmadır, yoxsa bu söz təbii olaraq yaranma sözdür. Aşıq heç vaxt sözündə səhvə yol vermir. Aşıq yaratdığı qoşmalar, şeirlər, hər bir növünü
elə gözəl yaradır ki, orada nöqtə boyda sən sözün yerini dəyişə bilməzsən. Əgər hər hansı bir hərfi dəyişərsənsə, o saza uyğun gəlməz. Qoşma 11-likdir. Qəraylı 8-likdir. Divanilər 15-likdir var. Müxəmməslərimiz var. Bunu gəlin deyək ki, bunu bütün hər kəs bilmir də. Mən ən azından yəni, mən özüm də bunu bilmirəm. Yəni aşıq bunu yaradanda, bu şeir növlərini yaradanda o öz musiqisi altında yaradır. Ona görə də həmin şeirlər sazın istənilən havasında təbii ki, o ölçülərə uyğun olaraq oxumaq çox gözəl olur. Şeir özü axıb aparır səni. Bir də var ki, başqa bir şair, o da həmin ölçüdə yazır. 8-lik qəraylı yazır, 11-lik qoşma yazır, yaxud divani yazır. Ölçülər eynidir, amma uyğun gəlmir sazla oxumağa çox çətinlik verir. Nədir burada məqam, nədir burada əsas səbəb? Burada əsas səbəb odur ki, həmin adam musiqini bilmir, yəni sazı bilmir. Orada Said Samit səslər var boğazda, oxumağa çətinlik verir, yaxud da asanlıq yaradır. Aşıq onu özü oxuyur və bilir orada hansı Said Samit səsləri yerinə qoymaq lazım. Necə olsun ki, burada gözəl ansın. Aşıqlar oxuyanda gözəl bir məqama gəldi, çıxdı. Dərdin alım istədir, neynim, neynim deyir. Bu nədən irəli gəlir? Deyil, aşığın sözü qutaranda neynim, neynim deyir. O elə deyil. Mən onun səbəbini sizə deyim, o nədən irəli gəlir. Məhz aşığın yazmadığı başqa adamların, yəni hər hansı bir istənilən şairin yazdığı şeir oxunanda həmin problemlə biz üz-üzə gəlirik. Çünki orada söz bölünmür, sözü böləndə məna itir. Həmin anda aşıqlar məcbur olur ki, o vəziyyətdən çıxmaq üçün neynim, neyim, qadan alın, başına dönün, belə gözəl sözlərlə. Yəni, şeiri bir növ cilalayır. Ona görə həmin məsələlər gəlir. Yəni, müğənnilərin bugün saza müraciət eləməyi təbiidir. Qoy müraciət eləsinlər, mən sevinirəm. Saza deyil də, onlar aşıq havalarını yəni, oxuyurlar. Yəni, ona gəlməlidir. Ona gəlməlidir. Təbii ki, o getdikcə dərk eləyir ki, musiqi aşıq havasıdır, musiqi muğamdır. Muğamla, sazdan keçməyən musiqi çox zəif bir musiqidir. Ona da təbii ki, indi qulaq asanı, bilirsiniz xanım, biz hər birimiz uşaq olmuşuq. Bizə evdə böyüklərimiz deyəndə ki, otur dərs oxu, çalışmışıq ki, biraz oynamağa qaçaq. Yəni, yüngül işə. Musiqi də belədir. Musiqinin çətinliyinə getmək hər oğlun, hər qızın işi deyil. Çalışacaq ki, hasandına geçsin. Mən sazı dəfələrlə sındırmışam məclislərdə. Amma mən sınmamışam. Mən ondan da gözəl saz almışam. Yəni, belə irad tutublar, belə atmaca atıblar. Heç bir əhəmiyyət verməmişəm. Bugün də mənim sazımı ala biləcək, Allahdan başqa mənim əlimdən ala biləcək ikinci bir qüvvə yoxdur. Çünki mən ona elə bağlanmışam. Mən bunu dərk eləyərək istifadə edirəm. Mən bunu bir musiqi aləti kimi deyil, babamın, anamın, atamın, bacımın, qardaşımın necə çox istəyirəmsə, bu aləti də o cür. Elə bilirəm, onların bir üzvüdür, onların yaratdığıdır. Valideyn öz yaratdığına laqeyd qala bilməz. Bir də ki, sazı hərdən bir bayağı formada müzakirəyə qoyurlar. Dədə müzakirəyə qoyulmaz. Saz bizim dədələrimizdən qalan bir mirasdır. Evlat dədəni müzakirəyə qoymaq, təsəvvür edin bu necə çıxır? Müzakirə qoymaq yoxdur, amma siz bax görürsünüz ki, biz siz bir dəqiqə çox üzr istəyirəm. Yenə siz, ola bilər ki, hər bir insanın mənfi xüsusiyyətləri var. Ola bilərmi ki, sizin sabah mənfi xüsusiyyətləriniz olsun, övladınız onu sizə desə, siz bunu qəbul eləməyəcəksiniz. Olarmı ki, onu bir mədəni normal bir şəkildə deyək, ata sən filan işi belə gördün. Yəni, mən bununla razılaşmıram, bir qədər müasirliyə doğru gəlmək lazımdır. Çünki biz, necə deyim, bəzən elə olur ki, bəzən elə olur ki. Sizin misiyanı bir dəqiqəlik mən yerinə getirim. Müasirlik deyəndə siz nəyə nəzər? Müasirlik deyəndə mən tərbiyyəsizlikdən, tam sırf Avropa inteqrasiyadan, belə necə deyim, öz milli mentalitetimizi unutmaqdan danışmıram. Əsla yox. Tamamilə öz milli kökümüzü, milli mənəviyyatımızı, qürurumuzu qoruyub saxlamaqla, amma hər bir insanın şəxsiyyətinə, istəyir o, hətta mən bugünkü gün, bax, bu mənim ən yaralı yerlərimdən biridir, bugün o balaca uşaq ki var, deyir sizə, o böyüdü ki, hə, o elə bil o qafazın altında böyüyür ki, ananın və yaxud da atanın və yaxud da valideynin mənfi xüsusiyyətini görüb də demək olmaz. Amma mən düşünürəm ki, hətta o körpəyə də bir şəxsiyyət kimi baxılmalıdır ki, o böyüyüb sabahın şəxsiyyəti olsun, sabahın yaltağı, sabahın ikiyüzlüsü, sabahın özündən böyüklərin qarşısında başını əyib də özündən kiçikləri tapdalayanı kimi yetişməsin. Mən bunu fikirləşirəm. Filan xanım, olar bu ən azından ailədə ata-ana tərəfindən övlada aşılanmalıdır ki, mən böyüyəm, mən atayam, mən anayam deyə mənə hörmət etmə, mən şəxsiyyətəm, mən yaxşı insanam deyə mənə hörmət et. Mən belə düşünürəm. Mən doğulduğum Gədəbərəvin kiçik Qaramurad kəndidir, göründüyü kimi bölgədir və oradan təhsil alıb gəlmişəm Bakı,
İncesənət, Mədəniyyət və İncesənət Universitetinin Rejissorluq Fakültəsini bitirmişəm. Bugün hal-hazırda bir neçə saz məktəblərində sazdan dərs deyirəm. Milli Elmlər Akademiyasının Folklor İnstitutunda elmi iş üzərə çalışıram. Çox gözəl. Və sizin o müasir dediyiniz gənclər ki var, mən bir kənddən çıxmış oğlanım. Yan-yana oturanda bəlkə də yox, 100% belədir. Mən ondan qat-qat müasirəm. Milli mədəniyyətdən xəbəri olmayan, milli dəyərlərə hörmətlə yanaşmayan, böyüyünə kiçiyinə qiymət qoymayan, yeri gələndə xalqın yaratdığı adət-ənillərə xor baxan, özünü sevməyən, öz doğma dilində danışa bilməyən necə müasir ola bilər? Mən yenə deyirəm ki, mən bayaq dedim, milli qürurumu, milli mentalitetimi tam kənara qoymuram. Bugün istənilən musiqi alətinlə saz ayaqlaşır. Bugün ayaqlaşırsaz. Bir də mən sevinirəm ki, bizim bu sazı, bu dədə-babamızın yaratdığı sazı türküdən başqa heç bir millət çala bilmir. Çünki o ruhla gəlir, o qanla gəlir. Hərdən belə fikir söyləyirlər ki, sazı bütün dünya xalqları çalmalıdır. Xeyr, o onu yamçılaya bilər. O onu elə belə götürüb dıngıldada bilər.